Həyata gələrkən bizə toxunan ilk əllər onlarındır. Gördüyümüz ilk təbəssümü onlar bizə bəxş edirlər. Çətin anda bizə yetişən də onlardır. Uzun-uzun illərini sağlam yaşamağımız üçün çalışan, durmadan axtarışlar edən, bizi sağlamlığımıza qovuşdurub hər an sayıq keşikçimiz olan həkimlərimiz. Bizə sağlam yaşamağı siz öyrətdiniz. Var olun. Həftə içi 5 gün, saat 13:30-da sağlam yaşamaq sizinlədir. Salam, hər vaxtınız xeyir olsun. Çox dəyərli və çox sevdiyim bizim izləyicilərimiz. Xoş gördük sizi. Beləliklə ki, gün dinləndikdən sonra bütün var qüvvəmizi toplayıb, biz işimizə başlayırıq. Ümidvaram ki, yaxşıca istirahat elədiniz. Sizi deyə bilmərəm, amma mən mükəmməl istirahat elədim. Bakımızın, Azərbaycanımızın o qədər gözəl, dilbər görüşələri var ki, sözün əsl mənasında artıq harici getməyə deyək, ehtiyac yoxdur. Belə, artıq sizinlə bərabərəm, bu həftədə çox maraqlı və çox dolğun bir proqram hazırlamışıq. Odur ki, diqqətiniz bizdə olsun, biz bugün də sağlamlığımızdan danışacaq. Bugün çox dəyərli bir qonağım olacaq, bir neçə dəqiqədən sonra artıq onu qəbul edəcəm proqramımızda. Bu anda qeyd etmək istəyirəm ki, bizim əsas iki dəstəkçimiz var. Bilirsiniz, onlardan biri Azərbaycan Dövlət Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasıdır, digəri isə Grand Hospitaldır. Gəlin bərabər anonslarımızı izləyək, bilək ki, biz bugün nələrdən danışacaq və kim olacaq qonağımız, ondan sonra isə qonağımı dəvət edəcəm. Buyurun. Babasil xəstəliyinin mərhələləri və onun müalicəsi. Düz bağırsağın digər xəstəlikləri hansılardır və onları necə aradan qaldırmaq olar? Bütün bunlar haqqında Grand Hospitaldan dəvətli proktolog həkim Türkan Gündüz danışacaq. Bundan başqa, dünyada ilk dəfə olaraq hər iki qolu və ayağı iflic olan bir insanın beyninə yerləşdirilən çipdən və Rusiya alimlərinin süni ürək modelini təqdim etməyi planlaşdırdıqlarından bizdən xəbər tutacaqsınız. Tamamilə doğrudur. Bütün bunları bizim proqramımızı qaçırmasaq, siz də görəcəksiniz və eşidəcəksiniz. Və unutmayın ki, proqramımız canlı yayımlanır. Bizimlə əlaqə saxlaya bilərsiniz həm telefon vasitəsilə və eyni zamanda mənim rəsmi Instagram səhifəmdə aktivdir. İstənilən rəsmin altında suallarınızı yaza bilərsiniz. Xahiş edəcəm, direktə yazmayın. Çünki direktə yazdığınız halda mən ora baxmıram və sualları səsləndirə bilməyəcəm. Açıq yazın ki, sizin suallarınızı görə bilək və həkim onları hamısını dəyərləndirək, cavablandırsın. Belə, mən isə artıq vaxtı uzatmadan çox sevdiyim, çox dəyər verdiyim sözün əsl peşəkarı olan Grand Hospitaldan təşrif buyurmuş bizim çox sevdiyimiz proktoloq Türkan Gündüzü dəvət eləyəcəm. Gəlsin Türkan xanım. Xoş gördük. Necəsiniz Türkan xanım? Çox sağ olun, teşəkkür edin. Sizi görməyəm, çox şadım. Maşallah, çox dəyişmişsiniz. Sağ olun. Belə deyək də, haradasa bir aya yaxın olar mı görüşmürük? Olar. Haradasa? Bəli, bəli. Maşallah, həmişə olduğu kimi çox qəşəng şıxsınız. Təşəkkür edin. Buyurun, zəhmət olmasa, əyləşin. Türkan xanım bugün bizim proqramımızın qonağıdır. Bu o deməkdir ki, biz bolluca bağırsaqlarımızla bağlı bütün məsələləri çox rahatca həm suallarımızı verə biləcəyik, həm də ki, o bizi cavablandıracaq suallarımızı təbii ki. Hətta bilirəm ki, bu yaxınlarda Türkiyədən gəlmişsiniz, böyük bir kongresdə iştirak eləmişsiniz. Bu anda nəzərinizə çatdırım ki, Türkan xanım Türkiyənin proktoloji cəmiyyətinin həqiqi üzvüdür. Maşallah, bütün günü ora qaçır, bura qaçır, ora qaçır, bura qaçır, amma bu bizim xeyrimizdədir. Nələr baş verir bu aləmdə? Yəni, bəli, dediyiniz kimi Türkiyədən səfərdən gəlmişəm. Həm orada kongreyə qatıldıq bizim dəyərli hocalarımızla bir yerdə. Eyni zamanda da əlbəttə bir işlə bağlı bir görüşməmiz var idi. Yəni, çox başarılı keçdi, çox uğurlu bir payəsq oldu, bunu deyə bilərəm. Özümüzə faydalı olan, əlbəttə bir həkim kimi faydalı olan yeniliklərlə tanış olduq və əlbəttə ki, biz də tez-tez bu payəsqalara gedirik ki, həm məlumat alaq, həm dünyanın gündəmi takib edək. Eyni zamanda da xalqımıza faydalı olacaq şeyləri, özünüz də bilirsiniz ki, mən nə yenilik varsa, hansı alət varsa, onu şəxsən özüm gətirirəm. Bəli, bu bir həqiqətən şərəfli bir işdir, həm də bir məsuliyyətli bir işdir.
Bunu qeyd edeyim. Və əlbəttə bir çox yeniliklərlə gəldik. Eyni zamanda yenilikləri öyrənməyə, belə deyim, yəni bilgi toplamağa davam edirik hələ də. Bugünkü mövzumuz da bizim qəbizlik haqqında olacaqdır. Yəni düz bağırsaq xəstəlikləri haqqında olacaqdır. Bunu qeyd edeyim ilk zamanda. Yəni ən çox qəbizlik haqqında danışmaq istəyərdim. İlk başda bunu qeyd edeyim. Çünki gündəmin çox yayılmış xəstəliklərindən biridir qəbizlik. Niyə görə qəbizlik çox yayılıb bizim gündəmdə? Əlbəttə, oturaq həyat tərzi ilə bağlı ola bilir, gündəlik yaşam tərzimizlə bağlı olur. Bu o demək deyil ki, yəni sırf sonradan qazanılmış olur. Əlbəttə ki, bu anadan gəlmə patologiya ilə əlaqəli olaraq da yarana bilər. Bu da nədən dolayı olur? Bağırsaq uzanması, bağırsağın genişlənməsi. Hər zaman qeyd edirik, bağırsaqlarda uzanmalar olur. Məsələn, doluxa sigmalar, doluxa kolon və yaxud da megalar olur. Yəni mega nə deməkdir? Eyni şəkildə bağırsağın genişlənməsi deməkdir. Yəni burada ən çox məsələn bizə müraciət edən körpə yaşda uşaqlar olurlar ki, yəni böyüklər üçün daha rahatdır. Çünki biz onlara konservativ dərman müalicəsi və yaxud da hər hansı bir idman növü deyirik, məşğul olan dieta, pəhriz məsləhət görürük. Əgər mümkün deyilsə əməliyyat məsləhət görürük. Amma körpə yaşlarında uşaqlarda olanda və yaxud da keçid yaşında olan uşaqlarda məsələn bu yaxınlarda mənə bir xəstə gəlmişdi. 4 yaşında bir uşaq idi və bunda mega kolon var idi. Eyni zamanda da bağırsağın sallanması var idi. Əlbəttə bu zaman bizim işimiz daha çətin olur. Körpə olduğuna görə biz qətiyyən mən cərrah olmağıma baxmayaraq cərrahi yəni müalicədən yana deyiləm. İlk başda olaraq əlbəttə bunu müəyyən idman növlərinə, dietasına, ilk başda ana uşağına nəzarət eləməlidir evdə. Və ondan sonra xüsusi yəni bilirsiniz pediatr masajistlarımız var ki, hansı ki 10 gün müddətində gəlirlər bu masajı eləyirlər və uşaq normal qidalanmaya və idman növləri ilə, məsələn, üzgüçülükdür, gimnastikadır, bunlarla məşğul olandan sonra bunlarda qəbizlik problemi düzələ bilir. Yəni, qəşəng effektli olur. Təşəkkür edirəm geniş açıqlamanıza görə. Türkan xanım bugün bizimlə bərabər olacaq. Bağırsaqlarla bağlı hansı rahatsızlığınız varsa, şikayətləriniz varsa, suallarınız varsa bizimlə əlaqə saxlayıb verə bilərsiniz. Bu arada biraz öncə də qeyd etdim ki, Türkiyədən, Kongresdən geri dönüb yeni-yeni məlumatlarla zəngindir. Bu arada onu da söyləyim ki, həqiqətən də sözün əsl mənamızda fəxrimizsiz. Çünki artıq indi anonsu da gözüm. Bəyaz TV-də aprel ayının 24-də Türkan xanım orada Şənay Akanın deməli qonağı olacaq və sırf bağırsaqlarla bağlı öz dəyərli fikirləri ilə təbii ki Türkiyənin izləyiciləri ilə də bölüşəcək. Bu bizim üçün yalnız fəxr hissi duyura bilər təbii ki. Çox sağ olun həqiqətən də. Yəni əslində biz qadınlarımızın işi daha çox yüngülləşir. Çünki qadını qadından gözəl anlayan heç bir başqa bir belə deyək də məxluq ola bilməz təbii ki anamızdan başqa və sırf bu sahə ilə bağlı nə yaxşı ki sizin kimi artıq həkimlərimiz var. Rahatlıqla gəlib müraciət edə bilərik. Burada istənilən mövzu rahatlıqla müzakirə oluna bilər. Yəni artıq utanmadan, çəkinmədən, çünki sağlamlığımız hər bir şeydən üstündür və Türkan xanım bu gün bizə qəbizlik problemindən danışacaq. Anlaşılan bu problem həm irsi olaraq ötürülə bilir, Əlbəttə. Həm bizim uşaqlarımıza, həm bizim özümüzə və qazanılmış. Mən sağlam həyatı bərpa etməyim üçün bilirəm ki, artıq illər ötdükcə həyatımız çox sürətlənir. Burada ekologiya məsələsi var, qidamız var, bizim passivliyimiz var. Necə qarşısını ala bilərik buna? Əlbəttə, mən belə deyim, hər dəfə baxmayaraq ki, mən ümumi cərrahım, yəni ən çox böyüklərlə iletişimdəyim, amma bir anayam hər şeydən öncə, bunu deyim. Qəbizlik probleminin aradan qaldırılması üçün ilk başda hər şey evdən başlayır. Yəni uşaq yaşlarından başlayır. Yəni burada əlbəttə qidalanma hər şey ana fikir verməlidir öz evladına. Qidalanmanın düzgün olması, tualet alışqanlığının doğru olması. Məsələn, bəzən olur ki, analarımız müəyyən bir telekanalda bir film izləyirlər. Uşaq girib ayaq yoluna orada oturub, bir 20 dəqiqədə oradadır, yarım saat. Bir planşet verirlər, telefon verirlər. Bəli, əfsuslar olsun ki, yəni bunlara nəzarət eləmək lazımdır. Aha, baxın, indi görürsünüz, biraz öncə qeyd etdiyim anonsu da biz sizə burada göstəririk canlı-canlı. Bu həqiqətən də bizi sevindirir. Mən mütləq bu proqramı izləyəcəm. İnşallah. Ondan sonra, aha, buyurun. Mən özüm də həqiqətən təəccübləndim ki, onlar özləri mənə araşdırıb tapıblar və dəvət eləyəndə çox düşündüm. Və dedilər ki, dövlətin dəstəklədiyi bir kanaldır, səviyyəli bir kanaldır. Ona görə də çıxış eləməyə özümə borc bildim ki, qoy onlar həmişə, onların həkimləri bizi gəlir burada tanıyır. Əlbəttə. Qoy bizdən də nümayəndə getsin, onları bizləri tanısınlar. Nə gözəl. Mən özümə onu borc bildim, ona görə gedirəm. Və bunu deyim sizə ki, uşaq yaşlarından əlbəttə başlamalıdır, amma
bu demek değil ki sırf uşaqlarda yani bu alışkanlıqlar olur. Əfsuslar olsun ki bizim Türk hocalarımız da dediği kimi evveler gazete alıp ayak yolda uzun müddet geçirirler ama indi maalesef bir telefonu veya hatta planşeti alıp müəyyən bir esas global problemlere ayak yolunda fikirləşirlər. Yani bunu deyərdim ki həqiqətən bu nə qədər gülməli də olsa həqiqətən bizim tərəfdən ama ciddi bir global problemdir. Orada bir WhatsApp'da yani mail adresine bir baxım kontrol edeyim. Bunlar həlbəttə ki məsələn tuvalette eğer 5 dəqiqə vaxt süre keçirəcəksə 15 dəqiqə 20 dəqiqə müddətində oturur və əlbəttə bu zamanda nə olur? Uzun müddət oturduğu zaman nəinki qəbizlik, eyni zamanda bağırsaqlarda babasil problemi, anal çat problemi, eyni zamanda bağırsaq prolapsusu belə yaranır. Ona görə də bunlara ciddi şəkildə riayət eləmək lazımdır. Çünki bizim bir çox xəstələrimiz olub ki, baxmayaraq ki, bəli, genetik faktor altta yatır. Ümumiyyətlə yoğun bağırsaq xəstəlikləri ilə bağlı olan bütün problemlərdə genetik faktor %99 deyərdim ki, genetik faktor altta yatır. Ona görə bunları mütləq şəkildə biz düzgün yönləndirməliyik, insanlarımızı düzgün yönləndirməliyik. Eyni zamanda əgər məsələn əməliyyat, həmən əməliyyata qaçmaq olmaz. Mən keçən dəfə də hocamla, dəyərli hocamla bir yerdə bilirsiniz, Sezai Leventoğlu ilə sizin qonağınız olduq. Doğrudur. Hətta orada bir xanım var idi, 18 yaşında bir xanım var idi. Biz ona bağırsağın rezeksiyası əməliyyatı, ciddi bir əməliyyat idi. Rezeksiya əməliyyatını həyata keçirəcəkdik. Amma dəyərli hocamız dedi ki, yəni acele etməyə ehtiyac yoxdur, yəni tələsməyə ehtiyac yoxdur. Bir bunun endokrinoloji bir hormonal testini yaptıraq ondan sonra. Çünki bilirsiniz ki, və inandırım sizi Xədicə xanım ki, burada biz hormonal test verdikdən sonra bunda hipotiroid xəstəliyi, yəni zob xəstəliyi meydana gəldi. Zob xəstəliyi meydana gəldiyinə görə də burada peristaltikada problem olur. Bəzən olur hipotiroid, bəzən olur hipertiroid. Hipertiroid xəstəliyində əksinə peristaltika daha çox yəni tezləşir. Hipotiroiddə isə hormonal dəngələr zəif işlədiyinə görə, yavaş işlədiyinə görə burada qəbizlik peristaltikada da ciddi problem ola bilər. Və buradan da qeyd edeyim ki, qəbizlik problemi sırf yəni genetik və ya bağırsaq uzanmasına bağlı olaraq deyil, sonradan qazanılma da olur, dediyim bayaq qeyd elədim. Yəni bu da sadəcə oturaq həyat tərzi ilə deyil, yaxud qidalanmanın yanlış olmağına bağlı olaraq deyil. Bəzən olur ki, xəstələrimiz şəkərli diabetdirlər, bəzən baxırsan ki, təzyiq hipertonikdirlər, bəzən baxırsan allergiya xəstəliyindən əziyyət çəkirlər. Bu zaman bu qəbul edilən preparatlar da şəkərli diabet üçün və yaxud allergiya üçün antihistaminlər, bunlar da bağırsağın peristaltikasını zəiflədir və qəbizliyə yol aça bilər. Ciddi bir qəbizliyə yol aça bilər. Ona görə də əlbəttə ki, bir endokrinoloq və yaxud da allergiyoloq bu müalicələri yazdığı zaman mütləq bir əgər qəbizlikdən xəstə əziyyət çəkirsə, bir proktoloqla və yaxud da koloproktoloq və yaxud da genel cərrahla məsləhətləşməsi lazımdır ki, kombin şəkildə, yəni xəstənin şəkərini müalicə elədiyin zaman və yaxud da sinirsəl ilaçlar da, yəni əsəbi müalicə edən dərman preparatlar da peristaltikanı yavaşladır. Yəni buradan o biri tərəfdən qəbiz olub da, yəni gemoroy və yaxud da anal çat yaranmasın. Bunlara ciddi riayət eləmək lazımdır. Yani çox təşəkkürümü bildirirəm. Bu əsnada da bizi izləyən izləyicilərimiz var. Şirvandan bizi izləyən tamaşaçılarımız var. Deyirlər ki, çox gözəl verilişdir. Siz də çox gözəlsiniz. Çox sağ olun. Biz də sizləri salamlayırıq. Türkiyədən, İrandan, maşallah getdikcə, belə deyək də, izləyicilərimizin sayı çoxalmaqdadır. Çünki düşünürəm ki, artıq elə bir zamanda yaşayırıq ki, hər birimiz öz həyatımızı uzatmağı haradasa həm Allah Taalanın demək olar ki, bizə verilən bu lütfüdür, biz onu uzada bilərik və sağlıqlı qidamızı da təbii ki, sağlaya bilsək, düşünürəm ki, keyfiyyətli həyat tərzimizi sürə bilərik. Və bugün artıq hər şey bol olduğu bir dövrdə, zamanda yaşayırıq, hər bir şeydən yeyim, gözüm arxada qalmasın deməyək, az-az yeyək, tez-tez yeyək və sağlıqlı həyatımızı davam etdirək. Biz bugün qəbizlikdən danışırıq və istənilən, belə deyək də, səbəbin nəticəsində qəbizlik yarana bilər. Bayaq çox maraqlı bir məqama toxundunuz ki, uşaq ikən artıq tualet alışqanlığı olmalıdır. Bəli. Böyüklərdə necə? Tutaq ki, bugün bizim proqramımızı izləyir. Tualet alışqanlığı istənilən yaş dövründə bunu bərpa etmək mümkün mü? Yoxsa ancaq uşaqlara aiddir? Xeyr. Yəni bunu mən niyə görə deyirəm? Tərbiyə evdən başlayır. Əlbəttə sonra bağça və məktəb illərindən başlayır. İlk başda evdən başlayır hər şey. Qidalanma rejimi. Yəni yadınıza gəlsə Xədicə xanım, bizim vaxtlarımızda uşaq vaxtı biz prvi, vtoroy, detski sadika gedəndə, bağçaya gedəndə orada birinci və ikinci yeməyi verirlər ruslar. Mən bunu aşılamağa çalışıram. Kompot da verirdilər. Bəli, bəli, kisel verirdilər. Yəni bunu demək istəyirəm ki, sadəcə olaraq, yəni bu bizim yəni
borcumuzdur ki, buradan deyək insanlarımız bilinçlensin, bağırsaq problemin olmasa bilə, yəni tutalım sən qəbizlikdən əziyyət çəkirsənsə, mütləq sən birinci və ikinci yemək olmalıdır uşaqda. Çünki əgər uzun müddət uşaqlarımız indi məsələn məktəbə gedirlər, fast food yiyəcəklər yeyirlər və yaxud da quru yeməklərə üstünlük verirlər, hətta su içmirlər, hətta böyüklərimiz də deyir ki, mən çayı çox içirəm, çayın öz yeri var, suyun öz yeri var. Doğrudur. Çay kafein tərkibli, yəni bilirsiniz ki, çayın tərkibində kafein var və bu əksinə orqanizmda daha dərini də belə deməzdim ki, tək bağırsaqları dərini də qurudur. Yəni çox içsən. Əlbəttə faydalı yaşıl çaylarımız var, antioksidant çaylarımız var. O başqa. Mən qara çaydan bəhs eləyirəm. Amma hər şey normada olsa daha yaxşı olar. Yəni o demək deyil ki, mən qadağa eləyirəm xəstəmə ki, sənə qətiyyən çay olmaz. Xeyr, belə bir şey yoxdur. Amma suyu mütləq şəkildə içmələrini məsləhət görürəm. Əgər hər hansı bir bunlarda uroloji bir problem yoxdursa və yaxud da şəkər problemi yoxdursa, idrara çıxmaqda, yəni sidiyə çıxmaqda bir problem yoxdursa, mütləq şəkildə bunlar suyu, mayeni bol qəbul eləməlidirlər və bol məsafəni gəzməlidirlər. Bir də buradan onu da deyim, hər dəfə düzdür qəbizliyə müraciət edirəm. İshallı xəstələrimizə də dəymək istəyirəm. Çünki ishal da çox yayılmış bir xəstəlikdir. Bəzən baxırsan ki, pasientlərimizdə kron xəstəliyi olur və xəstələrimiz acı hava mühit şəraiti dəyişdiyəndə və yaxud da suyu acı bir soyuq su ilə yunduğu zaman, bir soyuğa çıxdığı zaman da bunlarda ishal problemi yaranır. Yaşanır. Və yaxud da baxırsan, heç bir patologiya yoxdur. Vaxtı ilə hər hansı bir xəstəlikdən əziyyət çəkibdir, antibiotik qəbul edibdir və bundan sonra bunlarda ishal problemi yaşanıbdır. Biz bu xəstələrə əlbəttə çox şükürlər olsun ki, bəli, bu ishalı müalicə eləmək qəbizlikdən çətindir, amma şükürlər olsun ki, mənim çox patientim var ki, özünüz də bilirsiniz ki, bunları müalicə eləmişik və gözəl sonuçlar əldə eləmişik. Burada ilkin nədən ibarət olacaqdır? Yəni kron xəstəliyi varsa, əlbəttə gündə 15 dəfə ayaq yoluna gedən xəstələrimiz var. 10 dəfə ayaq yoluna gedən xəstələrimiz var. Biz bunlara kolonoskopiya məsləhət görürük və baxırıq ki, əgər bağırsaqların haostrasiya deyirik, yəni peristaltika yaradan, onlarda hətta silinmə bilə olur, bağırsaq düzləşir. Bağırsaq bizdə qarmoşka kimidir. Yəni bunlar əgər çox-çox tez ishala gedərlərsə, bağırsağın mukozasını, yəni seliklik qışasını poza bilər. Bu zamanda artıq yedikləri zamanda ayaq yoluna gedir. Bu vaxtı da bunlarda ciddi bir sistemik xəstəlik deyərdim yaranır. Yəni dəridə dəyişikliklər, oynaqda ağrılar baş verir və ciddi qlobal problemlər yaranır. Ona görə də biz xəstələrimizə, hər xəstəyə mən individual yanaşıram. Yəni %99 demək olmaz ki, hər zaman deyirəm, necə barmaq izlərimiz fərqlidirsə, eyni şəkildə orqanizmimiz də individualdır. Bir preparat dərmanı təyin edirsən xəstəyə, 5 xəstə, 10 xəstə ona fayda görə bilər, amma 2 xəstə ona fayda görməyə bilər. Yəni ona düşmür. Ona görə də mənim şəxsən mənim tərcihim budur ki, xəstəni diqqətlə dinləmək və onu individual olaraq onun orqanizmə uyğun olan dərman preparatları təyin eləmək, eyni zamanda da qidalanma rejimində ona görə təyin eləmək lazımdır. O zaman daha çox effektli olur. Bir de bir çoxları düşünürlər ki, əgər həkimə gedib müraciət eləyəcəmsə, o bir müddət ərzində məni belə deyək də, ciddi pəhriz sisteminə salmalıdır. Və hər kəs də bu pəhriz sistemi eynidirmi? Əlbəttə yox. Mən onu qeyd edeyim. Birinci, özünüz məni yaxşı tanıyırsınız, Xədicə xanım. Yoxsa siz, mən bilirəm, mən istəyirəm ki, izləyicilərimiz onu bilirsiniz. Siz xəstələr də göndərmişsiniz, bilirsiniz. Mən hər xəstəyi individual olaraq yanaşıram. Dediyim kimi, tutalım ki, bir kök verərsən, o xəstəyə o bağırsağın yumuşalacaq, o birisini bəlkə də bilir. Hətta bu dərəcədə də xəstələrimizdə olur. Deyirik ki, məsələn üçün, kivi yiyi, portağal yiyi, baxırsan xəstələrimizdə həqiqətən bunda yumuşalma gedirsə, o deyir ki, mənə pis təsir və məndə allergiya yaradır. Doğrudur. Ona görə də individual. Biz onlara hər zaman soruşuruq, yəni ki, sizdə allergiyanız varmı, hər hansı bir dərmana mı qarşı, qidaya mı qarşı, ona uyğun bir pəhriz veririk. Düzdür, mən diyetoloq deyiləm, əlbəttə bu işin professionalları var, bizim klinikamızda şükürlər olsun, professional diyetoloqlarımız var. Mən onlara yönləndirməkdən yanayam, amma imkan daxilində də özüm də doğru istiqamət göstərməkdən yanayam. Buna görə də biz, belə deyim sizə, xəstənin kolonoskopiya müayinəsi hər zaman deyirəm. Düzdür, biz Türkiyədə bir şey öyrəndik, hətta onunla bağlı bizə iş təklifi də olundu. Sadəcə mən dedim ki, yəni sizin insanlarınız üzərində bir patriot insan kimi deyirəm, qoy araşdırılsın. Bir kapsül var, yəni bizim də dərsən bir iki klinikamızda var bu kapsül, belə deyərdim. Düzdür, mən indi kimi eşitməmişdim, onu Türkiyədə eşitdim, burada maraqlandıqdan sonra dedilər ki, var. Bu kapsülün içində çip var və bu çiplə o kapsülü içirsən, incə bağırsağa qədər qida borusundan incə bağırsağa qədər hamısını göstərir. Bəli. Çox gözəl bir
Rüsulda. Ama mən indi onun üstünde işlemler gedir. Yani esas mesele ondan ibaret ki, kolonoskopiyadan fərqi ondan ibaret ki, bunu mənə göstərdilər. İnce bağırsağı göstərir orada. Yani təmiz her şeyi göstərir. 10 saat boyunca xəstənin belinə bir aparat bağlanılır və ondan sonra o göstərilir. Düzdür, bu büyük bir şeydir, büyük bir işdir. Ama pasiyentlerimiz üçün faydalı olan bir işlemdir. Yani kim ki kolonoskopiyadan qorxursa bu işlemi də həyata keçirə bilər. Yani artık Azərbaycanda da var. Var. Yani var. Bunu eləyə bilərlər. Qətiyyən narahat olmasınlar. Yani bu şəkildə biz, məsələn, indi mənim mesela ameliyatım var, xanımda polip var mədəsində, eyni zamanda yoğun bağırsağında polip var, eyni zamanda gemoroyu ve çatı var. Ona göre de bu neden faydalıdır? Xəstələrimizin her hansı bir hissəsində polip olduğu zaman biz onu gastroenterologla bir yerde, elbette ki gastroenterolog orada olan yoğun bağırsakta olan polipleri götürür. Ondan sonra ben artık ameliyata girip oradaki babasil çat veya da sallanma varsa o ameliyatları həyata keçiririm. Çok efektli bir şeydi ve şükürler olsun ki sizin həqiqətən sizlerin sayesinde artık insanlarımız bilinçlenir. Hatta check-up muayenesi kimi yoxlanışa bile gelirler. Buradan qeyd edelim ki 40 yaşından sonra ilde bir dəfə, 50 yaşından sonra ilde iki dəfə mütləq her insan kolonoskopik veya da gastroskopiya muayenesinden keçməlidir. Çünkü bu erken diagnozun koymak bizim bədxasiyyəli xərçəngin karşısına almaq imkanı verir. Biz, yani həkim kimi bizə imkan verir onu. Xəstələrimiz de her hansı bir, yani şükür Allah'a artık tibb inkişaf edir, müasir bir alamda yaşayırıq bildiğiniz kimi. Ona göre de vaxtında diagnozu, vaxtında bu muayenadan keçsinler. Bizim insanlarımıza bu şey var. Həmişe deyirəm, gedirlər bahalı paltara pul verirlər, bahalı evə əşyə verirlər. Ama öz sağlamlıqlarına maalesef pul ayırmalar. Ama xaricdə hiç de belə deyil. Xaricdə həqiqətən insanlar, yani elə yaxın qonşuluqda olan ülkemizi götürək, Türkiye'de insan normal bir imkan daxilində olsa, düzdür, orada ciddi bir şekilde xəstələr sığortalanıb. İnşallah bizde de belə olacaq. Artık işler gelir. Yani check-up muayenesinden müddet keçmelidirler. Ve bu mesela orada rahim ağzı kanseri, düzdür ginekolog olmasam da, müddet bir posterler şekilde postlar hazırlayıblar ki uca artık insanların bilinçlerine yani beynine bilincaltı yerleşir ki bəli, mən bu muayeneni keçmeliyim. Çünkü vaxtında koymuş bir diagnoz xərçəngin önünü alabilir. Elbette. Ve əlaxsus da indiki zamanında bilmirəm nə baş verirsə getdikçe sürətlənir. Hətta xəstəliklərin çeşidləri də o qədər müxtəlif olur ki, bəzən özün-özünə düşünürsən ki, ilahi, bizim tutaq ki, uşaqlığımız çağında və yaxud da ki, sovetlər dönəmində bu qədər xəstəliklər yox idi. Haradan əmələ gəldi? Bəlkə də var idi. Sadəcə olaraq bu qədər informasiya olmadığı üçün biz bilə bilmirdik, deyil mi? Bəli. Amma bugün belə bir şansımız var və çox önəmli bir məqama toxunduz ki, həqiqətən də hər birimizdə bu problem var. Evimizə daha çox diqqət yetiririk, əşyalarımıza, maşınımıza belə. Her belə deyək də, ildə bir dəfə də olsa gedib texniki baxışdan keçirdirik ki, görək nəyi var, nəyi yoxdur, yağını dəyişdirmək lazımdır, fəsar və ilaxır. Amma özümüzə gəldikdə isə bəzən o qədər ciddi fəsadlarla üzləşirik ki, yenə də bilmirəm nədəndirsə və ən çox da xanımlardan, indi hər halda ətrafımız xanımlar olduğu üçün deyirlər ki, əşi həkimə gedəcəm, birdən qorxuram mənə pis söz deyər. O pis sözü qorxu ilə içində yaşamaqdansa, zamanında gedib müayenədən keçib onun üzərinə düşüb həyatımızı daha keyfiyyətli şəkildə uzada bilərik. Niyə də etmək bu bizim haqqımızdır. Bu həyat o qədər gözəldir ki, həqiqətən də yaşamağa dəyər. Hər birimizin yetərincə problemi var. Hər birimizin nə bilim şikayətlənə biləcək, həyatımızdan bəzən narazı olmağa vadar edə biləcək o qədər səbəblərimiz var ki, amma bütün bunun fonunda biz Allah Taala bu nəfəsi, bu canı, bu həyatı bizə nə bəxş edibsə, biz onu yaşamalıyıq və keyfiyyətlə yaşamalıyıq. Və bir tərəfdən də biz şanslıyıq ki, ən əsası bu cür həkimləri tanımağa bu imkan var. Misal üçün, 15 il bundan qabaq şəxsən mənim belə şansım yox idi. Və elə bir, belə deyək də, zamanla üzləşdik ki, insanı biz itirə bilirik də. Yəni, bir saatin, saat yarımın içində kimi tapdın, tapdın. Və bilmirsən o həkim necədir. Əməliyyatxanaya götürdü. Əməliyyat uğursuz oldu, peritonit verdi, nə bilim, vəziyyəti ağırlaşdı, reanimasiyada qaldı və əfsuslar olsun ki, olub o qədər bizim belə insanlarımız. Mənim ətrafımda o qədər olub ki, insanları itirmişik gözü baxa-bax. Amma hərçənd ki, sonra araşdırmanı etdikdə baxırsan ki, o qədər bəsit bir şeydir ki, nə üçün? Çünki doğru ünvana getməmişik. Nə üçün? Çünki həkimimizi doğru zamanda seçməmişik. Və düşünürəm ki, hər birimizin necə yaxşı çevrəmiz, dostlarımız, nə bilim, imkanlarımız varsa ilk növbədə ailəmizin ailə həkimi olmalıdır. Əsasən də biz xanımlarımızın. Çünki biz əgər sağlam olmasaq, bizim ailəmiz də qeyri-sağlam olacaq.
Sağlam qadın nə deməkdir? Onun uşaqları da sağlam olacaq, həyat yoldaşı sağlam olacaq, qonşuları belə sağlam olacaq. Çünki hər zaman doğru belə deyək də, məsləhət verəcək və sizi doğru ünvana yönəldəcək. Mən bugün çox nadirən mən kiminsə adını çəkərək əminliklə söyləyə bilərəm. Zamin dura bilərəm həqiqətən o insana, amma Türkan xanım həqiqətən də elə insanlardandır ki, mən çox rahatlıqla öz rəfiqələrimi, dostlarımı, çevrəmizdə olduğumuz o qədər məşhur xanımlar var ki, işləri bütün günü işlədilər, stresli həyat keçirdilər. Amma doğrudan da Türkan xanımın yanına gedib döndükdən sonra o qədər dua qazanmışam ki, bunun da sayəsində. Və mən də bu anda xoşbəxt oluram, çünki bizə müraciət edən insanlar... Nə bilim, Instagrama yazırlar, Facebooka yazırlar məsləhət olaraq. Evet. Və mən də təbii ki, o insanlara hər bir kəsə öz ailəm kimi yanaşıram. Düşünürəm ki, o da mənim bir bacımdır. Nə bilim, əzizimdir, tanışımdır. Niyə də yardım etməyim? Və onun sonucunda o təşəkkürü eşidəndə təbii ki, mən də xoşbaxt olaram. Biz bugün Türkan xanımla bərabərik və mövzumuz qəbizlikdir. Belə deyək də, imkanı qaçırtmayın, bizimlə əlaqə saxlayın və suallarınızı Türkan xanıma verə bilərsiniz. Düz bağırsaqda olan digər hansı problemlər var ki, hansını ki biz bilməyə bilərik? Mən üzr istəyirəm Xəlcə xanım, bircə dəqiqə vaxtınızı alacağam. Bu sizin vaxtınız. Birincisi burdan mən özümə borc bilirəm bir həkim kimi, bir milliyyətçi kimi ki, Allah bizim şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Burdan bunu deyim, qeyd eləyim. Bu da bir sürpriz idi. Şəhid ailəsinə belə deyim, hamısına mən pulsuz müayinə eləməyə hazıram bir həkim olaraqdan. Burdan bunu qeyd eləmək istəyirdim. Və Türkiyədə bizi həqiqətən bizim bu jurnalistindən tutmuş həkimlər hamımızı, həqiqətən mənə hamısı sağ ol dedilər. Dedim ki, başa düşməm niyə görə? Dedilər ki, siz həqiqətən milliyyətçisiniz. Bütün xalq bir yerdə idi. Yəni, jurnalistindən tutmuş bilirsiniz, orada demokratik vasitələrdən istifadə edərək jurnalist bəzi şeyləri yanlış anlaya bilir. Amma bizdə həqiqətən bir birlik olduğumuzu, bunu Türkiyə ölkəsi bizə dedilər ki, sizi kutluyoruz gerçəkdən. Yəni, məkanları cənnət olsun. Bizim də bir həkim olaraq da mən şəhid ailələr üçün nə lazımdırsa, yəni pulsuz müayinədir, əməliyyatlara %70% şəhid ailələrini mən şəxsən özüm endirim eləyirəm. Yəni bunu bizim rəhbərlik də bilmirdilər. İnşallah yaxın ki, qəbul eləyərlər mənim bu xahişimi. Onu özümə bir borc bildim. Yəni, bundan gözəl məncə heç bir şey ola bilməz. Həqiqətən danışdınız, özümə də çox təsir edir. Çox sağ olun, Türkan xanım. Var olun. Və belə, reklamlarımıza daha neçə dəqiqə də var? Aha, 2 dəqiqə vaxtında bir anons edək ki, digər yarım saat ərzində daha nələri biz müzakirə eləyəcəyik? Əlbəttə, düz bağırsaqda olan babasil xəstəliyi haqqında və düz bağırsaqda olan anal çatlar, perianal fistullar, dermoid kistlər haqqında danışacaq. Ən çox da bunların müalicə üsulları haqqında. Çünki xəstələrimizdə də bəzən psixoloji qorxu olur ki, bu əməliyyatdan sonra mən neçə müddətdən sonra işə çıxacağım və yaxud da ağırlaşması olacaqmı? Bunlara üstünlük verəcəyik, yəni. İlərləyən dəqiqələrdə. Odur ki, diqqətlə bizi izləyin. Sualınız varsa bizimlə əlaqə saxlayıb suallarınızı verə bilərsiniz. Və ekranda gördüyünüz bu nömrələr vasitəsilə, hətta ünvanını da bilirsiniz. Grand Hospital bizimlə artıq 3-cü ilə qədəm qoydu. Həqiqətən də bizi dəstəkləyən klinikalardan biridir. Qafqazın ən, belə deyək də, müasir və sözün əsl mənasında peşəkarları bir ünvana toplaya biləcək bir özəl klinikadır. Və təbii ki, hər bir şeydə birlik olmalıdır. Burada Bəhruz müəllimədə çox sağ olun demək istəyirəm. Yəni, onun da hər zaman yəni, zəhməti boşa getmir. Əlbəttə, çox əmək var bizim sizdə. İşini, siyasətini düzgün qurmuş bir insandır. Və bizim dostumuzdur, sağ olsun. Hər zaman doğru insanlar, doğru həkimləri belə deyək də, bir ünvana cəmləyir və onun sayəsində bilirik ki, bir çox kampaniyalarda icra olunur. Odur ki, ona da təşəkkürlərimiz düşür. Bizim qısa fasiləmiz olacaq ki, fasilədən sonra yenidən biz bağırsaqla bağlı olan söhbətlərimizi davam etdirəcək. Bugün Türkan Gündüz bizimlə bərabərdir. Bir daha nəzərinizə çatdırım ki, özü çox gözəl, mükəmməl bir cərrahdır. Əziz xanımlar, bu bizim üçün bir tapıntıdır, ona görə demirəm. Çünki həqiqətən də özünün üzünə baxanda bir nur saçır sanki. Rahatlıqla içimizdəki olan bu problemlərimizi biz onunla bölüşə bilirik. Türkiyə Koloproktoloji cəmiyyəti doğru asosiasiyasının həqiqi üzvüdür. Ondan sonra daha nə deyim sizə? Ən əsası odur ki, Grand Hospital'da da bizimlə bərabərdir və qısa fasilədən sonra biz yenidən bərabər olacaq. Buyurun. Babasil xəstəliyinin mərhələləri və onun müalicəsi.
düz bağırsağın digər xəstəlikləri hansılardır və onları necə aradan qaldırmaq olar? Bütün bunlar haqqında Grand Hospital'dan dəvətli proktolog həkim Türkan Gündüz danışacaq. Bundan başqa, dünyada ilk dəfə olaraq hər iki qolu və ayağı iflic olan bir insanın beyninə yerləşdirilən çipdən və Rusiya alimlərinin süni ürək modelini təqdim etməyi planlaşdırdıqlarından bizdən xəbər tutacaqsınız. Qısa aradan sonra söhbətimiz davam olunur. Bu dəqiqədən etibarən bizi izləyirsinizsə, xoş gəlmişsiniz. Biz bugün bağırsaq problemlərindən danışırıq və çox dəyərli bir qonağım var, Türkan Gündüz. Biraz da öncə qeyd etdim ki, Türkiyə Kalıbı Proktoloji Cəmiyyətinin həqiqi üzvüdür. Bizimlə bərabərdir, hər zaman Grand Hospital-dadır. Əziz izləyicilərimiz, odur ki, yararlanın bu zamanla, bu reklam deyil, bu sadəcə olaraq hər birimizə söyləyir ki, hər bir kəs, ən əsası da xanımlarımız xəbərdar olsun ki, bu sahədə həqiqətən də peşəkar cərrahlar, gözəl xanımlarımız çalışır. Grand Hospital isə təşəkkürlərim olacaq. Bilirsiniz ki, bizə artıq 3-cü ildir ki, dəstəkçidir, sağ olsunlar. Orada bütün tibbi personala qucaq da olsa salamlarımızı yolluyuruq. Sizin göz, necə deyərlər, yolunuzu gözləyirik. Bax, burada gördüyünüz kimi bu standın qarşısında dayanmışam. Düşünürəm ki, bundan özünüz də hər bir şeyi görürsünüz. Çünki qaynar xətt də var orada və ünvan da var. Daha geniş məlumatı əldə etmək istəyirsinizsə, 1117 nömrəli, belə deyək, nömrəyə zəng edərək daha geniş məlumatı əldə edə bilərsiniz. Bu arada isə fürsətdən istifadə edib çox dəyərli bir dostumuz, ürəyimizin dostu olan invaziv kardioloq Rasim Məhərəmov sabah proqramımızın qonağı olacaq. Odur ki, ürəyinizlə bağlı suallarınız varsa indidən hazırlayın. Mən isə Türkan xanımla söhbətimi davam etdirirəm. Bu anda istərdim ki, biraz da babasillərdən danışaq və artıq müasir əməliyyat üsullarından. Babasillərin qarşısını necə almaq olar? Babasil, ümumiyyətlə bilirsiniz ki, vena damarların varikoz genişlənməsidir. Artıq izləyicilər bilirlər, bizi izləyənlər bilirlər. Nədən yaranır? Bunun, belə deyim, otaq həyat tərzindən, düzgün qidalanmanın olmamasından və yaxud da əksinə ayaq üstə durmaqdan və yaxud da ishaldan yaranır. Hı-hı. Bax, belə bir şey də olur. Yəni, acılı yeməklər yeməkdən, alkolik içəcəkləri qəbul eləməkdən yarana bilir. Bu zaman əlbəttə biz nə edirik? Xəstədə hansı əlamətlər varsa, yəni hansı zərərli alışqanlıqlar varsa onu aradan qaldırmağa götürürük. Və babasil xəstəliyi zamanı anal nahiyədə qaşınma hissiyatı olur, qanama hissiyatı ola bilər. Bildiyimiz kimi babasil xəstəliyi ümumiyyətlə daxili və xarici olmaq üzrə iki yerə bölünür. Daxili hemoroidal düyünlər bəzən gözlə görsənmir, amma böyüdüyü zaman artıq 3-cü, 4-cü mərhələyə çatdığı zaman artıq gözlə görsənə bilir. Hətta pasiyent çalışır ki, əli ilə kömək eləsin, öz babasilini içəri sala bilsin. Düzdür, bu çox ağırlı bir prosesdir. Ona görə də babasilinin qanama əlamətini və yaxud da qaşınma əlamətini gördükləri zaman mütləq həkim proktoloqa müraciət eləməkdə fayda var. Hətta bizim video görüntülərimiz də var. Mən istəyərdim ki, onu operatorlarımız versinlər. Yəni, babasil xəstəliyi zaman əlbəttə biz konservativ dərman müalicəsindən, yerli məlhəmlərdən istifadə edirik, xüsusi tabletlərdən istifadə edirik. Amma bunlar da effektiv olmadığı zaman artıq 4-cü dərəcəli və xaricdə babasil varsa və sallanma varsa, biz artıq ekranda da görürük. İstəyərdim ekranda başa salam. Buyurun, zəhmət olmasa. Biz hal-hazırda babasilin əməliyyatlarından danışacağıq. Gördüyümüz kimi, biraz qabağa verək, zəhmət olmasaq. Burada bayaq az öncə bizim bir görüntümüz var idi. Düz bağırsağımızın görüntüsü var idi. Düz bağırsaqda, bax burada fikir verin, bu bizim düz bağırsağımızdır. Və burada çıxan damarlar vena damarlarıdır. Hansı ki, varikoz genişlənmə baş veribdir. Bu da bizim daxili və xarici sfinkterlarımızdır. Gördüyünüz kimi, burada bax babasil var və biz bunu lazerdən müalicə edirik. Əgər daxili babasildirsə, qanayan babasildirsə, biz bunu həmin bu cihazdır ki, mən özüm Türkiyədən almışam babadanlığa, artıq bizim klinikamızda var. Lazer üsulu ilə biz babasilləri həmin o göstərilən nöqtələrdən biz onları yandırırıq. Bu bizim xüsusi anaskopumuzdur. Anaskop cihazı ilə daxil oluruq anal bölgəyə və fikir verirsiniz, özünün işığı var. Hansı ki, o əsas gələn damarı blok eləyir. Çox gözəl bir metodikadır. Əlbəttə ki, biz bunu görürsünüz, 1,5 saniyə ərzində bir düyün yox edilir. Yəni ki, bunu biz ləğv eləyə bilirik. Bunun effektivliyi nədən ibarətdir? Biz bu zaman bu xəstələrimiz ağrını, acını az hiss eləyir. Normal məsələn üçün bir neçə saat
saat klinikada keçirtməklə axşam hətta evlərinə gedə bilərlər. Düzdür, biz bir gün saxlamaqdan yanayıq pasiyentlerimizi ki, hər ihtimala qarşı. Amma çox xəstələrimiz olub ki, eləmişik gediblər. Və bu, əsasən insanlarımız tərəfindən tərcih edilən üsul da lazer üsuludur. Niyə görə? Bilirsiniz ki, müasir zamanda yaşayırıq, hamı iş adamıdır və bir an öncə işlərinə dönmək istəyirlər. Evet. Və çox bir effektli bir müalicə taktikasıdır, belə deyərdim. Görürsünüz, bax, ucunda işığı var, lazer ucluğu var, yandırır. Bu da mənim elədiyim, şəxsən elədiyim əməliyyatda həmin cihazdır. Hansı ki biz xəstəmizdə, hətta belə deyərdim, kardioloji problemlərin əziyyət çəkən xəstələrdə, hansı ki bunlara əməliyyat olmaz, açıq əməliyyat olmaz, biz bu zaman bunların kardiyoloqları ilə məsləhətləşib, xüsusi kaloqramma verdirərək qanda, biz bunların laxtalanmalarına baxaraq bu lazer üsulunu həyata keçiririk və çox böyük effekti olur. Xəstə anesteziya almadan yerlik yerləşdirmə altında bu əməliyyat icra olunur və xəstə ilə yəni müsbət aura da, yəni belə deyim sizə, söhbət eləyə-elə o prosedurana, yəni əməliyyat deyərdim, yəni bunu həyata keçiririk. Bir də var o infrared koaqulyasiyon lazeri, bir də var idi həqiqi lazer. Bu da Azərbaycanda ilk dəfə lazer üsulu ilə əməliyyatı babasıyla mən eləmişəm. Bunlar da kənardan göz türklərin özləridir, hansı ki bizə sertifikat verdilər ki artıq biz lazer üsulu əməliyyatı Azərbaycanda həyata keçiririk. Bunun iynə ucu qədər görürsüz, lazer aparatının iynə ucu qədər ucluğu var. Bu zaman biz xarici hemoroidləri də, eyni zamanda daxildəki olan babasilləri də bu üsulla eləyirik. Bu, heç bir ağrı olmur, heç bir fəsad olmur. Sadəcə biz xəstələrimizi uyarırıq ki, yəni bu əməliyyatdan sonra hər hansı bir kəsim işləmi olmadığına görə biz həmin o daxil oluruq babasilə, həmin o damarı blok eləyirik və damar öz-özünə çəkilir. Ola bilər ki, cüzi miqdarda da olsa dəri çıxıntısı kimi qala bilər orada. Yəni artıq o babasil deyil, dəri çıxıntısıdır. Və biz bunu pasientimizə deyirik, qabaqçının deyirik ki, bu səndə ola bilər. Bu xarici hemoroidlara aiddir. Amma daxili hemoroidlərdə də həqiqətən çox gözəl nəticə verir. Yəni həm xaricdə, həm daxildə. Əgər bəzən olur ki, pasientlərimiz bizə deyirlər ki, yox doktor, istəyirəm ki, həm lazer üsulu olsun, həm də o çıxıntı orada olmasın. Ən çox da xanımlarımız vizual görüntüyə görə biz də əlbəttə bunu önəmsəyirik, belə deyim sizə. O zaman bizim başqa bir cihazımız da var. Ligaşur alətimiz var ki, biz lazerlə daxil oluruq, həmin babasil düyünlərini ləğv eləyirik. Eyni zamanda da dəri çıxıntısını biz ligaşur vasitəsilə götürürük. Bu bizim xüsusi xəstə məsələn bizə gəldiyi zaman, müraciət elədiyi zaman biz nə edirik? Bu xüsusi anaskopdur ki, hansı ki Türkiyədən şəxsən özüm gətirirəm. Dəmir güzgü deyil. Bəzən pasientlərimiz qorxurlar. İşığı var o bu cihazın və işıq vasitəsilə biz internal bax görürsüz daxili hemoroidlərimizi görürük və eyni zamanda da bu da başqa bir alətimizdir ki, hansı ki yenə Türkiyədən gətirmişik. Bant ligasyon, yəni rezin həlqənin taxma üsuludur ki, bu da 5-10 dəqiqə vaxtımızı alır. Gördüyünüz kimi lazer həlqələr yəni daxil olur şeyə, ucluq vasitəsilə və biz burada işıqla daxili hemoroidi gördükdən sonra boğma üsulu hemoroidi, boğma üsulu əməliyyat deyirik buna biz və öz-özünə 3 gündən 5 günə qədər çox gözəl bir nəticə verir. Hemoroid qopur düşür ayaq yoluna gedəndə. Düşəndən sonra onun sağalma prosesi necə davam olur? Belə deyim sizə, əgər sağalma prosesi çox gözəl və xəstə heç bir ağrı hiss eləmir. Sadəcə olaraq yaralı olduğuna, artıq qopur düşəndən sonra nöqtə qədər də olsa orada yara nahiyəsi olduğuna görə xəstələr bəzən deyir ki, hər nəsə elə bir incidir, 1-2 gün. Yəni bunlar da keçib gedir. Bundan qətiyyən narahat olmasın. Yəni, sonra həmin yerdə başqa bir yaranın əmələ gəlməsi, abtesin olması. Xeyr, xeyr. Yəni bunu əlbəttə eləyən cərrah çox önəmlidir. Götürdüyün malzemə çox önəmlidir. Yəni lastiklər önəmlidir. Bəzən olur ki, bəli çox ucuz qiymət eləyirlər. Lastik rezinlər Çindən gətirilmə olur. Bunlar çox önəmlidir. Bir lastik rezinin yanlış yaxud da bir xırda bir onda defektin olması əlbəttə həmin nahiyədə ciddi problemlər yarada bilər və həmin bölgənin absiləşməsinə, irinləməsinə, qanaxmasına hətta yol aça bilər. Olur belə şeylər. Ona görə də biz çalışırıq ki, xəstələrimiz yüksək yəni müalicə effekti görsünlər deyənə biz onları Türkiyədən və Almaniyadan gətiririk həmin rezin həlqələri və onlar ciddi bir şəkildə nəzarət olunduqdan sonra biz onları xəstələrə rezin həlqələri eləyirik. Bu tibdə yəni yenilikdir bunu deyim sizə. Və çox ən çox xəstələrimizin tərcih elədiyi üsul lazer və ligaşur, bir də eyni zamanda bant ligasyon üsuludur ki, xəstə heç bir kəsik olunmadan, icra olunmadan əməliyyatı eləyirik gedir. Yeri gəlmiş ki, hamiləlik dövründə babasil əgər aşkar olunubsa, onların qarşısını almaq mümkündürmü? Yoxsa
Hər halda tərcih olunur ki, artıq azad olduqdan sonra yenidən səmiyyət olur. Əlbəttə, ilkin biz hamilə xanımlara bilirsiniz, hamiləlik dönəmi ilkin 3 trimestrdən ibarətdir. İlk birinci, ikinci trimestrdə biz müalicədən, yəni konservativ dərman müalicəsindən yanayıq, eyni zamanda yerli mərhəmlər eləyirik. Amma bu o demək deyil ki, bəli, kəskin babasıyla xəstə gəlirsə, biz artıq ikinci trimestrdən sonra, yəni son ayında biz əməliyyat eləyə bilərik. Əgər kəskin babasıyla isə, o da ən müasir üsullardan, hansı ki, həm hamiləlik zamanı dölə bir ziyan göstərtməyəcək, eyni zamanda xanıma da bir problem yaratmayacaqdır. Amma əlbəttə ki, ilkin mən həmişə buradan hamilə xanımlara üzümü tutub deyirəm və onlar da şükür Allaha ki, artıq bilinçlənibdilər, gəlirlər də. Əgər hamiləlik zamanı, bilirsiniz, ümumiyyətlə hamiləlik zamanı bir çox hormonal dəyişikliklər baş verir orqanizmda, prolaktin hormonu artır, prolaktin hormonu da artanda bu zaman nə olur? Peristaltikada zəifləmə baş verir. Peristaltikada zəiflik olduğu zaman artıq xanımın döl inkişaf elədikcə ana bətnində artıq aşağı ətraf venalarında durğunluq yaranır, döl inkişaf elir və hətta xırda bir babasil var idisə o daha da böyüyür, kəskinləşir. Ona görə vaxtında həkim proktologa, necə ki ginekoloq yanına gedirlər, qəbizlikdən əziyyət çəkirlərsə və yaxud ishaldan əziyyət çəkirlərsə, eyni zamanda bir proktologun yanında olmağın da effekti var. Çünki vaxtında biz dərman yerli mərhəmlər eləyəndə təbii doğuşa gedirlər. Mən belə bir xanımlarda olur ki, yoldaşı ilə mənim yanıma gəlirlər, deyirlər ki, məsələn həkim biz istəmirik ki, kesəriyə doğuş deyiblər, çünki babasil daha da çıxacaq deyir ginekoloq. Artıq son trimestrdədir. Heç bir şey eləyə bilmirik. Artıq doğuma çox az bir süre qalıbdır. Amma məsələn son 2 ayda, son 1 ayda olub xanımlar ki, mən müalicə eləmişəm və əlbəttə biz öz rəsmi imzamıza ataraq deyirik ki, sən təbii doğuma gedə bilərsən. Bir çox xanımlarımız belə təbii doğuma gediblər. Ona görə vaxtında müraciət eləmək çox effektlidir. Daha hansı bizim digər? Bir də longo üsulumuz var idi. İndi bilmirəm operatorumuz onu tapsa çox gözəl olar. Longo üsulu nə, hansı üsuldur? Longo üsulunda da biz xəstələrimizdə əgər babasil varsa, eyni zamanda bağırsaqda sallanma varsa, yəni baxırsan ki, uzun müddət qəbizlikdən əziyyət çəkib və yaxud da az öncə qeyd elədiyimiz kimi tualetdə çox uzun müddət keçirir, vaxt keçirir. Ona görə də bunda yəni gücənmədən və yaxud da qəbizlikdən, bəli, bu dəqiqə bizim ekranlarımızdadır. Yəni longo üsul əməliyyatı fikir verin. Bu düz bağırsağımızdır və bunlar hemoroid düyünləri, pakelərdir. Eyni zamanda burada daxili və xarici sfinkterlarımız var. Biz burada nə edirik? Həmin cihazla daxil oluruq. Bax, fikir verin. Alət daxil olur və biz buradakı daxili hemoroidları fiksə edirik. Yəni, sirkulyar olaraq tikişlər qoyuruq və bu zaman hər orada olan babasillər, həm orada olan sallanma eyni zamanda yığılır və steplerlər vasitəsilə görürsünüz 3 cm məsafəyə qədər girir. İndi biraz da qabağa verək, zəhmət olmasa. Burada bir alətlə biz bunu düzəldirik, bunlar bərk ediləndən sonra həmin alət daxil olur daxilə. Və daxildəki olan sirkulyar özünün xüsusi steplerləri var. Həmin o nahiyədə steplerlər var. Və steplerlərdən biz ona aləti vururuq. Burandan sonra həmin o nahiyədə olan həm dəri toxuması, sallanan dəri toxuması götürülür. Eyni zamanda da tikilir steplerlər vasitəsilə. Yəni bu da çox gözəl bir üsuldur. Va fikir verirsiniz, va burada görürsünüz, biz babasillərə hemoroid peksiya deyirik. Yəni babasillərin asılması, həmin ana gələn damarı biz blok edirik. Yəni ki, bəslənməsini durdururuq ki, bir də orada babasil yaranmasın. Eyni zamanda bu əməliyyatın effektivliyi nədən ibarətdir? Sallanmalarda da gözəl nəticə verir. Bağırsaq sallanmasında. Bəzən xəstə deyir ki, mən ayaq yoluna gedirəm, harasa bir 4 cm, yaxud 2 cm, 1 cm mənim bağırsağım çıxır. O zaman da daha çox gözəl effekt olur. Bir növdə plastik əməliyyat kimi bir şeydir bu. Anal bölgənin plastik əməliyyatı kimi. Gözəl, şey. Hətta biz bir neçə dəfə, yəni bu 3 il ərzində yetərincə biz burada canlı-canlı da nümayiş etdirmişik müxtəlif bu alətləri. Və təbii ki, biraz öncə də Türkan xanım qeyd etdi ki, bütün alətləri özü Türkiyədən gətirir, sağ olsun. İstənilən növ əməliyyatı hər halda həm biz özümüz seçmə, belə deyək də, şansımız var. Əlbəttə. Deyil mi? Bəli, bəli. Və zamanda əgər gedəriksə, həqiqətən də bu əməliyyatlar demək olar ki, ağrısız icra olunur, çox tezliklə sağalırıq və belə deyək də, sağlam həyatımıza qovuşuq. Ən çox məni maraqlıdır, sizə müraciət olunan şikayətlər xanımlardır, daha çox hansılardır bu vasillərdən başqa? Mən üzr istəyirəm, burada Xərcə xanım fikir verin, bax bu alətdə hansı ki steplerlər var, bax burada bunun ətrafında və bu aparatın daxilində steplerlər var. Və bu aparatın ucunda, bax görürsünüz, biz yaxınlaşdırdıq hemoroidləri, eyni zamanda da bu alətdən bu alət gəlir və oradakı arada qalan məsafə, görürsünüz, bax bu qırmızı nə göstərən babasillərdir, eyni zamanda sallanmadır. Və bunun ucunda bir, belə deyim, burma şeyi var alətin, biz burandan sonra bunlar yaxınlaşır bu alət və burada steplerlər olduğuna görə həm kəsir, həm tikir eyni etapda. Çox ciddi bir əməliyyatdır, çox məsuliyyətli bir əməliyyatdır. Həm həkim üçün, həm pasiyent üçün. Bax, fikir verirsiniz, qurğunun ucunda bir ucluğu var. Yəni, böyük bir qurğudur.
Burada yani bu ne demektir? Biz bağırsağı qarın boşluğunu artık açmırıq. Heç bir yani əməliyyat olunur, kəsik düşmür. Düz bağırsaqdan daxil olarak əməliyyatı həyata keçirdirik. En çok dediniz hansı problemle müraciət edirlər? Əlbəttə en çok babasil anal çat problemiyle müraciət edirlər. Yani bunu deyim size. Çünkü niye göre hanımlarımız ana olurlar. Yani bu qəbizlik problemi olmasa bile, ishal problemi olmasa bile təbii doğumlardan sonra hanımlarımızda anal çat yarana bilər. Ona göre de anal çatın ağrısı ise, mən anal çatlar hakkında danışmak istedim. Anal çatın ağrısı ise hakikaten çok çetin, dözülmez olur. Yani babasilde mesela için qanaxma şikayetiyle gelirse, kaşınma şikayetiyle gelirse, ama anal çatda keskin ağrılardan gelir. Düzdür, o demek değil ki bütün anal çatlar bize keskin ağrıyla gelir. Çatın belə deyək də, şikayetlerini söylediniz. Bu arada qanaması olur mu? Elbette olur. Sadece olarak çatın qanaxması ile babasının qanaxması farklı olur. Çatda qanama zamanı xəstə deyir ki, mən ayaq yoluna getdiyim zaman damcı formasında, damcı şeklinde qan gelir. Ama babasilde ise baxırsan ki, bütün ayaq yoluna getdiyi zaman heç bir ağrı yoktu, ama unitaz qan olub. Yani belə deyim size. Ona göre de bu qanaxma, bir de babasildeki qanaxma ağrısız qanaxmadır. Ama anal çatda olan qanaxma ağrılı bir qanaxmadır. Ve burada şüşə qırıqları kimi, elə bir deyir, cızıllar deyir mənim, kəskin ağrılar olur. Şiddetli ağrılar olur. Elbette biz burada keskin formalda olsa, biz ilkin elbette yerli xüsusi nitratlarla, tərkibdə nitrat olan yerli məlhəmlərdən istifadə edirik. Lokal, məsələn, botoks tedavisi var, bəzən botoks tedavisini də uyguluyoruz. Amma mən ondan yana deyiləm. Çünki necə ki xanımlarımız, botoks tedavisi nədir? Buradan bunu qeyd edeyim. Botoks tedavisi necə gözəllik üçün xanımlar botoks elətdirirlərsə, eyni şəkildə anal bölgənin makat çatdağı, yəni anal çat olan yerə botoks uyguluyorsan və orada sinir ucları felç olur. Yəni iflic olurlar. Bəli, iflic olduğuna görə həmin ağrını hiss eləmirsən. Amma bu tedavi deyil. Yani müalice değil. Müvəqqəti müvəqqətidir ve ona göre de benim tercih edemediğim bir üsullardan biridir. Eğer bunu ne zaman tercih edilir? Eğer pasiyentlerimizde bağırsak herçengi varsa, eğer hastalarımızda bağırsakında gayri spesifik xoralı kalitdən əziyyət çekirlerse, çünkü bilirsiniz bunlarda bağırsak yaralı olur, ciddi qanaxmalar olur ve bunlara biz əməliyyat eləsək daha da kəskinləşebilir hastalığı. Ona göre botoks tedavisi uyguluyoruz. Ama normalde eğer bu insanda bu problemlerden heç birisi yoksa, biz əməliyyatdan və yaxud da yeni deyirəm, birinci yerli məlhəmlər, yəni lokal müalicə sonu tətbiq edirik. Əgər bunun da effekti yoxdursa, biz anal çatda olan 15 dəqiqəlik bir əməliyyatda ağrısız, həqiqətən də qansız bir əməliyyatdır. Mən o xəstəni əməliyyat edib, rahat axşam evə buraxa bilərəm ki, gedə bilər. Yəni, nə güzel. Bundan qorxmasınlar qətiyyən. Nə güzel. Yaxşı ki, bunları hamısını söyləyirsiniz, ən azı məlumatlarımız artırır. Bizim görüntülərimiz yoxdursa, əyləşərək söhbətimizi davam etdirək. Bugün Türkan xanım bizimle bərabərdir və ekranda artıq ünvanı və telefon nömrələrini də görürsünüz. Əgər bağırsaqla bağlı problemlərini, şikayətləriniz varsa, buyurub gələ bilərsiniz. Hər zaman bizimle bərabərdir. Və həqiqətən də qadını qadından gözəl anlaya biləcək başqa bir məxluq yoxdur, bunu həmişə söyləyirəm. Çünki çox rahat şəkildə, utanmadan, çəkinmədən biz problemlərimizi söyləyə bilərik. Və biz bugün proqramımızın əvvəlində həm qəbizliklərdən danışdıq, təbii ki, babasillərdən danışdıq, bir neçə növ əməliyyat üsullarından danışdıq sizə. Daha neyi özəlliklə vurğulamaq istərdiniz? Daha xanımlardan ki, eğer ki söhbət düşdü, rektaseli xəstəliyi deyilən bir xəstəlik var, o haqda danışmaq istəyirəm. Çünki artıq anal çat babasili haqqında geniş ətraflı məlumat verdik və bunların lazerlə müasir müalicə üsulları haqqında məlumat verdik. Rektaseli xəstəliyi nə deməkdir? Mən buradan bunu qeyd edeyim. Rektaseli xəstəliyi bağırsağın grijası deyim, belə deyim sizə. Yırtığı. Yani yırtığı deməzdim, herniləşməsi, herni, grija. Necə ki, qarın boşluğunda göbək yırtığı olursa, eyni şəkildə uşaqlıq yoluna bağırsağın fıtıqlaşması deyirlər türklər. Yani grijası, herniyatsa olması. Bu nə deməkdir? Bu ən çox kimlərdə olur? Qəbizlik problemindən əziyyət çəkən xanımlarda, təbii doğumdan sonra olan xanımlarda, ən çox xanımlarda rast gəlinir. Çünki təbii doğuş olursa və qəbizlik problemi olursa, əlbəttə bunun da müalicə üsulu ancaq cərrahi, operativ tədbirdir. Çünki biz burada əgər heç bir dərman müalicəsi buna təsir eləmir, bu nə deməkdir? Buradan yenə izahat verim. Düz bağırsaqdan uşaqlıq yolu arasında incə bir zar var. Bu zarın
öz deformasiyasını pozması zamanı burada rektatili xəstəliyə əmələ gəlir. Yəni düz bağırsaq uşaqlıq yoluna elə bir ki bir bombələşim olur, belə bir herniyasiya olur və hətta xanımlar bəzən deyirlər ki, biz əlimizlə ayaq yoluna çıxanda kömək edirik, vaginadan uşaqlıq yolundan kömək edirik. Bu da çox həqiqətən çox bir problem yaradacaq bir diskomfort yaradacaq bir şeydir və belə əlləri ilə kömək eləmək hətta rektovaginal fistulun əmələ gəlməsinə səbəb ola bilər. Bu nə deməkdir? Düz bağırsaqla uşaqlıq yolu arasında bir dəliyin yaranması. Bu da çox belə deyim, xanım üçün həqiqətən çox problemli bir xəstəlikdir. Çünki niyə görə arxadan çıxan hər bir qaz qayta, yəni nəcisin çıxması eyni zamanda vaginada uşaqlıq yolundan da çıxır. Yəni bu ciddi alınacaq bir xəstəlikdir. Ona görə də biz əgər belə bir xəstəlikdən əziyyət çəkirlərsə, mütləq şəkildə müraciət eləsinlər. Həmin məncə müdaxilə olmalı. Çünki infeksiya qaynaqlıdır orada. Bəli, illərlə, inanırsınız Xədicə xanım, belə bir hallarda rastlaşmışıq, illərlə rektoselidən əziyyət çəkib. Hətta bəzən bu yaxınlara qədər belə xəstələrimiz rektoseli nə deməkdir bilmirdilər. Amma şükürlər olsun ki, artıq bilinçlənməyə başlayıblar. Yəni, vaxtında müraciət. Əgər hər hansı bir pasiyent, əlbəttə ki, xanımlara aiddir, əli ilə özünə uşaqlıq yolundan kömək edirsə, mütləq şəkildə həkim proktoloqa, koloproktoloqa müraciət eləsinlər. Və bu zamanda biz onları müayinə elədiyimiz zaman, əgər görürüksə, bağırsaqda herniyasiya olunubdur, yəni qrija, fıtıqlaşma əmələ gəlib, biz onlara əməliyyat eləyirik və əməliyyatla da çox gözəl nəticə alırıq. Bu zaman nətər, yəni bunun iki üsuldan əməliyyat var. Biri ginekoloji pozisiyada əməliyyat eləyirsən, həmin o toxumanı götürüb bağırsağı yerinə oturdursan və bir də aralıq nahiyəsindən meş deyilən, yəni setka bizim dildə desək, yəni tam setka deyil, sərt bir, yəni tora bənzər bir sərt tor şəkilli bir materialdır. Onu qoyuruq, xəstələrimizdə çox gözəl bir nəticələr əldə edirik və bir də bunlarda bu problem yaranmış. Nə gözəl. Hər halda bağırsaqla bağlı, əgər suallarınız varsa, hələ ki, vaxtımız var, bizimlə əlaqə saxlayıb Türkan xanıma suallarınızı verə bilərsiniz və biz bugün çox önəmli məqamlara toxunuruq. Daha, belə deyək də, bir cərrah olaraq, bir qadın olaraq məsləhətiniz nə olar? Məsləhətimiz belə deyim ki, bizim xəstəliklərimiz çoxdur. Yəni, danışmaqla bitməz. Təbii. Əlbəttə ki, əgər vaxtımız varsa, əlbəttə dermoid kista və perianal fistular haqqında danışmaq istəyirəm. Dermoid kista nə olur? Bu dermoid kista isə ən çox kişilərimizdə, bəylərimizdə rast gəlinir. Nəinki xanımlarda. Amma o deməkdir ki, xanımlarda olmur, xanımlarda da əmələ gəlir. Bu nə deməkdir? Bu tükün tərsinə bitməsi. Yəni, lorul dildə deyirəm ki, bizi izləyənlər başa düşsünlər. Yəni, kişilərdə əgər tükləri coddursa və yaxud o nahiyyədə həqiqətən tük çoxdursa, yəni o demək deyil ki, bütün kişilərdə və ona qarşı meyillidirsə, necə ki, dırnaq ətə girməkdə meyillidirsə, eyni şəkildə də onlarda elə bir yəni, tükün tərsinə bitməsi deməkdir və həmin nahiyyədə nöqtə qədər bir çıxıntı kimi irinli bir axıntı gəlir və həmin o çıxıntıda olan nahiyyədə həmin axıntı kəsmirsə, artıq irinləməyə başlayır, həmin nahiyyədə şişkinliyə əmələ gəlir və biz bu əməliyyatları elədiyimiz zaman ciddi bir şəkildə xəstələrdə həm irin, həm tük, hər şey çıxır o dermoid kistlərin içindən və açıq əməliyyat olunduğu zamanda əlbəttə ki, bu çətin sağalan bir xəstəlikdir, uzun müddətdə sağalan bir xəstəlikdir. Bəzən olur ki, xəstələrimiz gəlir, deyir ki, doktor, bəs mən filan yerdə əməliyyat olmuşam, 3 ayda sağala bilmirəm. Xeyr, bu bir də bu əməliyyatdan sonra həkimin də xəstəni yönləndirməsi çox önəmlidir. Yəni, mən bu əməliyyatı elədim, getdi pasiyent deyə bir şey yoxdur. Yəni, məni tanıyan pasiyentlərim bilir, mən xəstələrimi əsla buraxmıram, nəzarət altında saxlayıram və deyirəm ki, həmin o bölgə, əgər bir müddətində anal bölgə sizdə tük olmayacaq, lazer epilyasiyasına gedin. Yəni, bunu düzdür, tıraşlayırlar bəzi yerdə, yəni lezviyyəni, amma ondan da yana deyirəm, çünki tükün soğanağı orada qaldığına görə. Yenidən yaşana bilər. Ona görə bunlara çox ciddi riayət eləmək lazımdır. Dermoid kistada əlbəttə müalicə üsullarında həm açıq, həm lazer uygulaması da eləyirik. Lazer uygulaması həmin o kanalı, dəlikləri blok eləyib, oranı təmizləyib və lazerlə yandırırıq və çox gözəl nəticə əldə olunur. Xəstə bundan əziyyət çəkmədən canını qurtarır. Amma açıq üsul əməliyyatda da uzun müddətdir. Bir ay, iki ay müddətində artıq burada üzü qoyulu vəziyyətdə yatırsan, xəstə əlbəttə bu müalicə üsulu mən deyim yenə də lazer üsulu vaxtında müraciət edən pasiyentlərə aiddir. Ya həmin bölgəyə yayılmış, irinləmiş, absiləşmiş bölgəyə üçün aid deyil lazer üsulu. Çünki nekrozlaşma sahəsi çox böyük olur, absiləşmə sahəsi çox böyük olur. Biz artıq onun lazerinə müdaxilə edə bilmərik. Amma vaxtında əgər xırda noxud qədər bir nahiyyədən oradan əgər axıntı, sızıntı gəlirsə, biz onları təmizləyib lazerinə müdaxilə edirik və xəstə çox gözəl nəticə əldə edir.
Aynen güzel. Her halde sağ olsun Türkan Hanım bugün bizimle beraber oldu. Türkan Hanım Grand Hospital'da çalışır. Yeri gelmişken saat neçede neçe kadar orada olursunuz? Düzdür, mən saatim, saat 9'dan akşam saat 6'ya kadar, 5'e kadar. Ama belli bir saat süreyle işlemirik. Niye göre? Bugün de programdan çıkandan sonra 3 tane ameliyatımız var. Hı-hı. Yani akşam saat 9'a kadar, 8'e kadar da olabilirik hastanede. Herhalde size gelmeden evvel yazılmalıdır. Bəli, bəli. Yazılsınlar, elə gelsinler. Yani biz bugün bağırsak hastalıklarından danıştık. Herhalde bir saat civarında ne kadar müzakirə etmek mümkündürsə o haqda yani danışdıq və düşünürəm ki bugünkü proqramımız bir çoxlarımıza yararlı oldu. Ən əsası bilmədiklərimizi bildik və düşünürəm ki Türkan xanımın bu jestlərini də biz ciddiyə belə deyək də qəbul edəcək. Çox sağ olun ki gəldiniz. Haradasa bir dəqiqə civarımızda bir zamanımız qalıb. Bəlkə bir məsləhətiniz olar. Nə yeyək, nə içək? Əlbəttə, ilkin nəticə mən həmişə deyirəm xanımlarımıza. Necə ki, öz xanımları çox işlədiyimiz üçün xanımları üzmə tuturam. Necə ki, biz zahiri görkəmimizə fikir veririk, eyni zamanda da xarici görkəmimizə necə fikir veririksə, eyni zamanda daxilimizə də fikir verməliyik. Yəni, hər zaman sağlamlığımızın qayğısına qalmalıyıq. İlkin, hər insan özü-özünün həkimidir, buradan qeyd edeyim. Çünki bir həkimdən dərmanla iş bitmir. Hər insan özünü daha yaxşı tanıyır və ona görə müdaxilə eləmək olur. Bir də Xədicə xanım, o vaxt sizin proqramınızda demişdim, bağırsaq xərçəngini önləyici bir meyvə suyu. Onu mənim çox xahiş elədilər ki, mənə buyurun, deyin. Yəni, bir kök, bir stəkan götürsünlər, bir kök çəksinlər, bir dənə də portağal suyu çəksinlər. Aha, və tərkibinə, belə deyərdim, vitamin Y əlavə eləsinlər və bunu içsinlər. Həftədə bir dəfə bilə bunu qəbul eləmək həm bağışıqlıq immun sistemini artırır, həm bağırsağın peristaltikası üçün faydalı. Ən böyük şeydəki faydası da ondan ibarətdir ki, bağırsaq xərçəngini önləyir. Çox sağ olun, təşəkkürümü bildirirəm və bizim çox maraqlı xəbərlərimiz var. Görək Fidan xanım bugün bizə nələri hazırlayıb. Daha sonra isə artıq vidalaşacağıq. Buyurun. Dünyada ilk dəfə olaraq hər iki qolu və hər iki ayağı iflic olan bir insan beyninə yerləşdirilən çip sayəsində barmaqlarını yenidən oynada bilib. Amerikanın Ohio ştatında yaşayan Ian Burkhardt 6 il əvvəl avtomobillə keçirdiyi qəzada ağır yaralanmışdı. Onurğa iliyindən aldığı xəsarət beynin yolladığı mesajların vücudunun digər hissələrinə çatmasına mane olurdu və nəticədə Ian'ın yuxarı və aşağı ətrafları iflic oldu. Burkhardt'ın beyninin içinə yerləşdirilən sensor motor funksiyalı və yüzlərlə sinir ceyrəsinin fəaliyyətini oxuyur. Əməliyyatdan sonra o barmaqlarının hər birini ayrı-ayrı oynadaraq kompüter oyununu da oynaya bilib. Siqnallar bir kompüter tərəfindən qeyd olunur və hərəkət qabiliyyətini təmin etmək üçün əzələlərə elektrik ötürülür. Araşdırmaçılar bu texnologiyanın iflic keçirən və ya beynində zədə olan milyonlarla insana kömək olacağını bildirirlər. Burkhardt'ın beyninə çip yerləşdirən beyin cərrahı Dr. Ali Rezai, Ian'ın bu texnologiya vasitəsilə sağalmasına çox sevindik. Bu, həqiqətən də gələcəkdə çox xəstə üçün də ümidverici bir yenilikdir, deyə bildirib. Yaxın gələcəkdə Rusiyanın Vladimirovski Universitetinin alimləri süni ürək modelini təqdim etməyi planlaşdırırlar. Onlar apardıqları elmi işin nəticələrini 2017-ci ilədək yekunlaşdıracaqlar. Artıq süni ürək heyvanlar üzərində sınaqdan keçirilib və müsbət nəticələr də əldə edilib. Heyvanlar süni orqanlarla 2 həftə və daha çox yaşayıblar. Öz funksiyalarına görə süni ürək həqiqi ürəkdən demək olar ki, seçilmir. Qurğunun
qram çəkisi xüsusiyyətlərindən asılı olaraq 300-650 qram arasında dəyişir. Qurğunun əsasını polad, titan və plastikdən hazırlanan karkas təşkil edir. Süni ürək portativ akkumulyatorla qidalanır. Alimlər düşünürlər ki, insan süni ürəklə donor orqan tapılana qədər maksimum 5 il yaşaya bilər. Bu isə xəstə üçün donor orqanın tapılmasına dək xeyli vaxt qazandırmış olacaq. Bu qədər bizi izlədiyiniz üçün çox təşəkkürümü bildirmək istəyirəm. Mən yenidən sizinlə sabaha qədər sağollaşıram. Qismət olarsa görüşəcəyik. Hələlik.